Şərəfin var parlament fraksiyasının katibi Tigran Abramyan özünün Facebook səhifəsində Qarabağda köklü dəyişikliklərin lazım olduğunu və bunun üçün çox az vaxt qaldığını qeyd edib. Revanşist deputata görə Qarabağ daxili yenidən qurmada dəyişikliklər astanasındadır. Bu iş növbədə yeni dövlət nazirini təyin edilməsi ilə bağlıdır. Vardanyanın dövlət naziri təyin edilməsinin doğrudan da hakimiyyətin tədricən tam dəyişikliyinə gətirib çıxaracağını söyləmək hələ tezdir. Lakin Qarabağda yuxarıdan siyasi, kadr, mental, mədəni və ideoloji dəyişikliklərə ehtiyac olduğu göz qabağındadır. Hökumətin yeni prioritetlərinin nə olacağı, onların nə dərəcədə həyata keçiriləcəyi və ya Qarabağda keyfiyyət dəyişikliklərinə gətirib çıxaracağı hələ aydın deyil. Qarabağda köklü dəyişikliklər baş verməlidir. Bir tərəfdən onlar düz, digər tərəfdən çox sürətli olmalıdır, çünki bizim çox az vaxtımız var. Abramyan hesab edir ki, Qarabağdakı vəziyyət və İrəvandakı təslimçi hakimiyyət Ermənistan və Qarabağ arasında müqavimət və mübarizə potensialını daim azaldır. Lakin mövcud çətin vəziyyətə baxmayaraq, mən təsdiq etməkdə davam edirəm ki, bizim vəziyyəti dəyişmək imkanımız hələ də var, deyə Abramyan vurğulayır.